Problem nədən bağlı? Problem 7 ildir gedən bir mübahisəli bir problemdir. Bu mənim qardaşım və Əmraslanov Ayzərin dayısı Eminov İsmaillə şərikli torpaq aldıqları bu torpaq məsələsidir. Bu torpaq şərikli alıblar, sonra da bölgə məsələsindən bunların narazılıqları olubdur. Uzun müddət gedən məhkəmə prosesləri olub. Bu məhkəmə proseslərdən bu bacısı oğlu tapşırıbdır. Azər Əmraslanov bütün məhkəmələri tapşırıb və məhkəmələri udublar və bundan da bizi şantaj eləyirlər. Əmim oğlu, qardaşım bu torpağı alanda Gürcüstan vətəndaşı olduğuna görə torpağı əmim oğlunun adına alıbdır. Burada torpaq əmim oğlunun adına olubdur və o, indi də bu əmim oğlunu istifadə edirlər, əmim oğlunu işini istintaqa veriblər və biz, əmim oğlunu tutmağınla bizi şantaj edirlər ki, ya bu evinizi verirsiniz, ya da əmim oğlunu qardaşını tutduracaq. Siz bu Azər Əmraslanov dediniz. Azər Əmraslanov kimdir ümumiyyətlə? Azər Əmraslanov prezident aparatında işləyir, prezidentin köməkçisidir. Və bu Eminov İsmailin bacısı oğludur. Sizdən konkret olaraq nə istəyir? Bizdən bunlar neçə ildir bu torpaq, nə ki, bölgədə bunların narazılıqları olub, bu torpaqların qardaşımdan narazılıqları olub, qardaşım nə istəyib bunlara veribdir. Bu torpağı bölgə. İndi də bunlar istəyirlər ki, biz bu evi verək. Son bizim bu nöqtə bu evdir. Bu evi deyirlər ki, bu evi də Demək verək, sizin su bizə çıxır. torpaqlarınızı alıblar, indi də evinizə göstəriblər, evinizi almaq Hə, istəyirlər. bölgədə bunlar hansı torpağı istəyiblər, qardaşım onları veribdir. Demək, bu proses gedəndə bu barışıq olubdur və bu proses bitibdir. Bu proses bitəndən sonra, bu barışıq olandan sonra bunlar yenə iddia qaldırıblar. İddia qaldı, başqa insanın adından iddia qaldırıblar. O insanın heç bir sənəddə adı yoxdur və o insanın üçlük vətəndaşı var. Paşayev İskəndər. Üçlük vətəndaşı olmayan bir insan iddia qaldırıbdır. Bunun da arxasında yenə də bu Azər Əmraslanov durur və bizə də yenə də deyirlər ki, bizim arxamız var, ona görə biz sizdən heç nədən qorxmuruq və bizim şərtimizi yerinə yetirin, evi verin. Biz də bir Azərbaycan vətəndaşı kimi, mən və əmim oğlu, bizim arxamızda biz bilirik ki, bizim prezidentimiz durur. Qarşıda gələn prezident seçkiləri və prezidentimizə çox güvənib və prezidentimizdən xahiş edirik ki, bu işə ədalətli baxsınlar. Necə olur ki, heç bir sənəddə adı olmayan bir insan iddia qaldırıb və bütün bu məhkəmələri udub və bizə hədə qorxu gəlirlər. Hal-hazırda əmim oğlunu, qardaşımı bir aydan bir, 15 sutka, 5 sutka salırlar içəri, qorxudurlar və hədə qorxu gəlir. Əmim oğlunun maşınını arestə götürüblər və maşını satıblar. Əmim oğlu özləri də bilirlər, çox yaxşı bilirlər ki, əmim oğlu burada heç bir aidiyyatı yoxdur bu işdə. Sadəcə o əmim oğluna bizi şantaj edirlər. İndi də məqsədləri odur ki, son bu biz evi verək və bununla da bizlə barışsınlar. Mən də bir dənə yaşadığım bu evdə iki uşağım var, mən bu evi necə onlara verim? Və çox xahiş edirəm prezidentə, ədalətli bu işlərə baxsınlar. Sizin deməyinizdən bu işlərin, yəni hər biri, bu məhkəmə sisteminin uduzmağızın, əminizin oğlunun şərlənib tez-tez tutulması, maşının alınmasının hamısının arxasında məsələ Azər Əmraslanovun dayandığını şübhə edirsiniz. Təbii ki, o sənədlərdə də var onun Azərin adı, yox, Xəzərin adı çəkilib və neçə dəfələrlə biz getmişik, Azərin qəbuluna getmişik, məktub yazıb əmim oğlu, bizi qəbul eləmiflər. Axırıncı dəfə anasının evinə getdik və anası, qardaşım, əmim oğlu bizi qovdular qapıdan və bizə əhəmiyyət vermədilər bizim söz. Biz çox xahiş elədik ki, Azər bu işə qarışmasın, qoy məhkəmə ədalətli keçsin. Ədalətli keçsin və əmim oğlundan, qardaşının əl çəksinlər. Ona görə ki, onlar həqiqətən hərəkətləri bir reketli bir hərəkət eləyirlər və bu da Azərbaycan vətəndaşlarına qarşı düzgün bir hərəkət deyil. Mənim siz nə deyə bilərsiniz? Nəsibov Ramil Bəşiroğlu mənim əmim oğludur. Məndən 2007-ci ildə etibarnamə istədi ki, torpaq alınması üçün. O Gürcüstan vətəndaşı olduğu üçün mənim adıma, Azərbaycan vətəndaşı adına götürə bilərdi. Ona görə mən razılıq verdim. Onların çətin vəziyyətini bilərək, yəni ki, onlar kirədə yaşayırdılar, yəni ki, işləri yox idi. Yəni ki, razılıq verdim ki, burada məskunlaşsınlar, yaşasınlar, verdim. Və sonra mənim heç bir xəbərim
bu torpağa nə marağım var idi, heç nə yox idi. Bir də sonra da mənə icra çağırdı, çağırdı. Onda mən bildim ki, belə bir məsələlər ortada var. İndi hal-hazırda bizim məsələmiz istintak idarəsindədir və məni gələcəkdə məhkumluq gözləyir. Mən ona görə... İstintak idarəsində olması səbəbi nədir, ümumiyyət? Deməli, məhkəmə qərarına, Ali Məhkəmənin qərarına görə 2 yanvar 2016-cı il tarixli müştərək qaydada Paşayev İskəndər Paşaoğluna 63.500 ABŞ doları və 6.000 manat mənəvi zərər ödənilməlidir. Mən qeyd edirəm ki, mən bu işdə iştirak olmadığım üçün mən onu ödəməyə etmirəm. Yəni ki, bu iş mənlik deyil, bu işdə mən olmuşam, mən ödəmirəm bunu. Buna görə mənim işim istintak edərisi. Mənim bu işdə heç bir məqam, mən sadəcə bunlara kömək məqsədi ilə bunu vermişəm şəxsiyyət vəsiləyəm. Mənim günahım ondan ibarətdir ki, mən məhkəmələrdə iştirak etməmişəm. Sonradan məhkəmə kağızlarına baxanda görəm ki, orada böyük yalanlar var. Böyük yalanlar, onu da mən yazılı surətdə prezidentə göndərmişim. Zakir Qaralova, Azərbaycan baş prokuroruna göndərmişim. Ali məhkəməyə də yazmışam. Yəni ki, bu məsələləri ərzəm və bu yaxınlarda bu adiyyəti orqanlara göndərmişim. Mənim xahişim ondan ki, ona baxsınlar və bu işi mümkünsə yenidən baxılması olsun. Yenidən baxılsın bu işə. Sizə səmimi deyim ki, mən bu insanla Paşayev İskəndər Paşaoğlunda, yəni ki, belə o da Əminov İsmailın birinci kim iddia bizə qaldırmışdı, onun qurbanıdır, mən də onun qurbanıyam. O Əminov İsmail mənə demişdi ki, yəni ki, Ramil hara girir, hara girir Ramil, mənim arxam var deyildi. Kimdir onun arxası? O güvənirdi və mənə onu özü deyib ki, bacım oğluma bir zəng. Bunun iki bacısı oğlu var, biri Xəzər Əmir Aslanovdur, bir də Azər Əmir Aslanovdur. İndi mən bilmirəm, kimə zəng edir? Azər Əmir Aslanov prezidentin hal-hazırdakı köməkçisi. Bəli. Bəs Xəzər Əmir Aslanov? Onun qardaşı. Və o, anasının evini ipotekaya yüklü edən şəxs, məhkəmə kağızlarında elə yazılıbdır ki, ipotekaya yüklü edib. Sahil beynəlxalq filialında beynəlxalq bankı. Yəni ki, bu Gürcistan vətəndaşı onu heç vaxt yüklü edə bilməz, onu edə bilər Azərbaycan vətəndaşı. Azərbaycan vətəndaşı da Xəzər Əmir Aslanovdur. 45 min dolar, o kağızı mən şəxsən özüm görmüşəm, amma Plasa Məhkəməsində onu Xəzər Əmir Aslanovun adına götürülüb topu. O pul nəyə sərf olunurdu? Mən bilmirəm. Bu torpağa 195 min manat pul qoyulubdu. Onun sənədi yoxdur. Bir dənə var 55 min manat ki, bu 45 sot torpağın zəmrisi 55 min manat pul ödənilməkdir. Amma yazılıb ki, 195 min manat. Bu sənət yoxdur. Və buna baxmayaraq, yəni ki, Ali Məhkəmə sadəcə şifahi şahidlərin, yəni ki, kimin, şahiddə kimdir, bu dostlar, ikisi danışıb öz aralarında dostlar, Əminov, bir də Paşayev. Onların sözünə inanıb, bu qərarı bizə veriblər, mənə veriblər. Özü bilir ki, mən bu işdə yoxam. Bilir ki, çox gözəl bilir. Və bu, onu da deyir o. Deyir. Mənə təzik, məndən təzik vəsiləsi kimi istifadə edirlər ona. Sonra nə demək istəyəcəyən, kimdir, kimdir? Mən istəyəm bu işə baxılsın, yenidən baxılsın. Yenidən baxılsın. Bu işə yenidən araşdırsan. Mən istəyəm bu işə yenidən ədalətli baxılsın. Mən istəyəm ki, korrupsiya baxsın bu işə. Çox uyğunsuzluqlar gəlir. Neçə dəfələr mən deyir, icra olunmur. Necə icra olunmur? Qardaşım bu yaxınlarda yenə də torpaq verdi onlara. Sənədlə, bax, bu tarixlə var. Necə icra olunmur ki, icra olunmadığı üçün əmim oğlunu, qardaşımı məhkumluq gözləyir. Niyə? Nəyə görə? Bu işlərin içində başda olanlar duracaq qıraqda, deyəcək ki, mən Azərbaycanı belə allatdım, özləri güləcəklər. Mən istəmirəm bunu. Mən yatıramsa, qoyurlar da yatsınlar.